Azərbaycan Milli İncəsənət Muzeyində Novruz Bayramı ilə əlaqədar tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Mədəniyyət Naziri Anar Kərimov bayramın zəngin ənənələrindən danışıb. Xarici İşlər Nazirinin müavini Ramiz Həsənov, Yazıçılar Birliyinin katibi Çingiz Abdullayev, Rəssamlar İttifaqının sədri Fərhad Xəlilov da çıxış ediblər. Rəsmi hissədən sonra xalq rəssamı Səttar Bəhlulzadənin Novruz motivlərini özündə əks etdirən əsərlərindən ibarət sərgisi təqdim edilib. Bugün ən əziz olan bizim günümüzdür, bayramımızdır. Amma bu ilki bayramımız, mən deyərdim ki, 100 qat bayramımızdır, ona görə ki, bu ruh hissi ki var bizdə, doğrudan da bu hisslə biz neçə ildir həsrət qalmışdıq ki, bu bayramı dolu keçirdik. Bugün sərgi günüdür. Artıq ikinci sərgi duansındakı mən iştirak edirəm. Və bu sərgiyə baxanda Səttar Bəhlulzadəni görəndə görürsünüz ki, bu əsər işlənilib, məsələn deyim, 69-cu zad illərdir. Və mən bunu görmüşəm, biriz də. Əsəri işləyəndə və bax, mən bilmirəm ki, bu natürmort oradan görürsünüz, gəlib yayılıb bura. Səttar o vaxtı bu, həmişəlik bu işləyib Novruzu. Ona görə burada çox gözəl bir sərgi açılıb, amma elə bu bir əsər də kifayətdir sərgi, əsl Novruz bayramının hissini keçirdən. Çatdıran bizə.